Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Çin Rusiyaya öldürücü silahların verilmesi imkanını nəzərdən keçirir. Bu açıqlama ilə Amerika Birleşmiş Ştatlarının Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru William Burns çıxış edib. William Burns vurğulayıb ki, hazırda Vaşinqtonun silahların tədarükünə dair heç bir sübutu yoxdur. Çünki Pekin bu məsələ ilə bağlı hələ yekun qərar qəbul etməyib. Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru əlavə edib ki, Pekinin Moskvaya öldürücü silahlar göndərməsi çox riskli və ağılsız addım olardı.